Değişti sularım. Günün axarı. Susuz səhralardan çəmənə tərəf. Yenə sən üst tutdun işığa sarı. Yenə tək qayıtdın sən mənə tərəf. Soyuq qar kimiydim, sənə yağırdım. Qışın soyuğunda çillədə gəldim. Nə git söyləmişdim, nə də çağırdım. Sən necə getmişdin, elə də gəldim. Mən uzaq ummana üst tutan gəmi, dəsmal yerləyirdim, arxamca yenə. Üzündə həsrətin miskili, gəmi, həsrətim deyəsən, boyu verdi sənə. Qayıtdım, yolundan saxladım məni. Daha uzaqlara getməyim dedim. Elə bir anında haqladım məni. Dəli dalğalarda itməyim dedim. Həsrətdən o tutub yanan çağında döndüm sən imana, sən dinə tərəf. İnciyən çağında, sınan çağında təzədən qayıtdım sən mənə tərəf.